Salam dostlar, yeni videomuza hoş geldiniz. Demək ki, yenə filan PUBG videosu paylaşmıştım. Cəmaatın xoşuna gəldisə, dostum, mən də özüm də çoxdan da oynamırdım. Bir dənə indi boşluq vaxt tapdım. Dedim, bir dənə girim PUBG oynayayım. Bu can balansı ki, nə gün nə də? Vay, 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 bu nə də kişi oğlu? Bu nə saç forması? Deməli, təzə xəritəni verdi, o Deston xəritəsi var idi. Burası şəhər olan, nə bilim, əməlli başlı özelliklər gələn, oşum, şəhər, xəritə. Burada məsələn tullanma yerləri var idi. Harda idi? Buralarda oşum bir yerdə tullanma yerləri var idi. Bu da Assassin's Creed-ə aid olan oyunla işbirliyində qoyulan bir dənə yer idi. İndi baxaq görək başımıza nə işə. Ay müəllim var. Ay ilə dava düşübdü. PUBG-də dava ay ilə. Ay o tələ. Ay bu ay vurandıra qalsın. Andıra qalsın. Ay ağıllı ol ay. Heç oğlansan ha burada sən meşələrin kralı satdı ölsən ki. Can balada yani səni pis yerindən qoyacam. Ha bu kimdir? Özümüzünkü bizə gəl. Daviye, sen haradan geldin? Cambalaz, gel saç o düzeltir. Sonra gelersen. Aa, oğlum başlayır o gece. Bu ne de çıkan mı çıktı? Anlara kalsın. 4 nəfərlik komanda da mende işim kalmadı. Bir tane uzun kalacağım. Bura şehir idi, şehir atılacağım. Yəqin ki. Gördü o sizin bu güllələr var idi. İndi bu biraz oynayarak çorap başımıza ne işe. Burada ben PUBG mobil'e de gelirdi. Yoksa yok, yani mobili çoxdan da oynamıram diye. Bence de 5 aydır oynamıram. Bu şey var. Adamların gerini gösteren saat bir tane cihaz var. Sən açırsan cihazı 1-2 saniyəlik, 5 saniyəlik geri göstər. Buna da ma bir dənə adam şey olmadı şimdi mənim başım çıxmır. Nəsə fikir yox tabi ki şəhərə tutulana o şəhər yox olan şəhərdir. Vay vay bir avırçılıq oldu sənə. Yani oldu ki olmasa cihaz şəhərə çataq. Anlara qalsın. Mən görüm qaqaş anlara qalsın şəhərə cihaz çatanmır o. Yaxşı açın indi. Maşın çatda o maşın sürmək olmur. Tamam, narahatçılık yoktu. Bu ne silahdır? MP 9 fikir verin. Burada da bir tane təzə silah var. MP 9'u mesela bu yeni seçək. Gülləsi yoxdur indi məndə. Gülləsi. Yaxşı götürək evden. Baha köhnə təzə silahdır. Vay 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 təzə silah. Qəşəng silahdır. Vay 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 öyle. Aa, yaman vur ha bu özü de. Özü de sürücüsü de var üstünde. Aa, dipçi sat da taksan kaşan olar. Nesi hala ki biz çeçek. Ağımıza gelerler ya. Ayda tep tek kaldım. Yani pis oldu tek kalma. Hiç olmazsa bir can bağlarına bir, hiç, özüm öylesi ola qabağa verirdim. Onlar ölerdiler. Şehre fikir verin. Darbadam dağıdırdılar ha. Bay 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 bay. Abi maşında minmak olmur ha. Ay hamısı darbadam. Ne no, oldu? No, bir tane maşın yoktu. Mesela ettim inak çıkak çıkak. Ayda PUBG'de təzə maşın, polis maşın, ha kişi. Bunu sürmək olurmuş ha. Vay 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 vay, yaman geyir ha. Bunu da sürmək o yaraf yoxsa yox deyən göm. Polis maşın sürmək o PUBG'de. Deyən şaşıdalı oturduq, anlara qalsın ha. Şaşıdalı indi qabağa. Signal sat verir biləmək o yaraf. Vay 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 aman geyir ha şəhərdə PUBG-də dağılmış şəhərdən polis maşını. Abi şəhərdən təcili çıxım ki anlara qalsın ha. Aman maşında abi üstü öyle. Vay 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 vay. Şəhərə dərbədən dağıtdılar qaqaş. Mən geyirəm alana doğru geyicəm. Yeni özelliklər satlar olsa göstereceğim. Qaşah maşındır. 2 ilə geyir ha bu. 122 ilə geyir naxadır. Vay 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 130'a kalkırıcı. Ama mənzərələr var. Ceyek bir tane benzin de vurduraq. Yoxsa benzin var mı onunla ama ceyek bir tane benzin mende. Vay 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 vay. Bana ateş açtılar. Qoxmuram. Can bala biz elə belə oğlandı ölüq. Biz elə belə oğlandı ölüq. Kaş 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 anlara qalsın. Aman vurmuşam. Mesela baktım getirdim. Maşında dayanmır ha. Maşında tornuz vermesin. Təmiz dayanmır ha. Getirdik. Xeyirisindən görək başımıza nə işe. Çok hoşuma geldi maşın. Tırra asad da sürmək olsaydı maraqlı olardı. Ama tırra elə ki sürənmir o. Geyirik. Geyirik bir tane benzin stansiyası tapaq görək. Başımıza nə işe. Benzinimiz ise kutu atdı. Andıra qalsın. Ve ki o masa kaşı maşını polunu benzini dolduruq. Adama ləzzət edeyim. Benzin... Neçə o? 95 idi neçə benzin. Ay bay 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 kimsə qaçır bay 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 qaçır bay. Sağa doğru kimsə qaçır ha. Bay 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 bay.
Qorxma. Ağacında alınacaqdan yoxsa? Abama. Çıx da çıx kişi kimi vuruş. Çıx kişi kimi vuruş. Ay ay ay. Alça. Alça. Deməyəcəm. İstəməyəcəm. Yox da. Cambala deyəcəm. Əsəbləşirəm prosta ona görə. Dən hə alçaq deyə bilirəm. Beyin çünki kör, həyəcanlı, riskli. Vay vay, suraq-suraq burada. Burada bir dənə maşın. Tamam, mənə maşına ehtiyacım yoxdur. Qıra-qıra gedəcəm. İndi ora tullanma yerlərdə o əvvəlki videolarda göstərmişdim də bir dəfə. Yəni tullanma yerinə təzədən getməyəcəm. Benzin ye. Bir dənə benzini dolduraq qaqaş, benzin azaldı polis maşınımızda PUBG-də. Yəni benzin lazımdır, yüngül var. Benzin qiyməti qalxan vaxtdır. Kasıbçılıqdır, deyən görüm benzin. Qaqaş, yüngül var, benzin bir dənə vuradın da. Bilsən. Kasıbçılıqdır, nasa. Qaqaşımı yerəm, biraz vurcuraq. Kasıbçıda soxub eləmə. Qiymətdə. Qiymətdə yox, pul versən ki, nəmi 10 manatlıq vur. Ya da 10 litr vur deysən, tutur vurur. 9 litr, 800, bə o 200 şey, oşun milli. Vay, onda pulun araq məndən. Ona görə dəq vurmaq lazımdır benzin. Çox problem yoxdur. İstəyirəm ki, o möhtəşəm taktikanı sona qədər uygulayım o. Sucu taktikası. Sən bir dənə ehtiyatdan baxım, görüm. Aha, ba, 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 ba. Ba, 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 ba. Getdi, ba. Mənə adam öldürmək lazımdır, öyle. Əsas lazım olan şey. Sən yaxşı oynayamıram da, yəni yaxşı oynayabilsən, deyərəm ki, ha, ammiyə hücum edeyim, rush edeyim, sad. Amma fakt yaxşı oynayamıram deyə yavaş-yavaş oynamağa, udmağa çalışıram pusucu taktikası ilə. Bay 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 bay. Baba təkərin kimsə vurub, tamam. Tamam. Buralarda kimsə var. Həyəcan basır şəxsən mənə. Sol, buradan. Aba, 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 görmüşəm. Oradan gördüm, o. Sən gözüm. Vay, bu orada da kişi. Ora va. Vay, gör bunu hardan görmüşəm. Ay, aman gördüm, ya. Onlar bir-birini vursa, mən də burada pusucu taktikası ilə o öldürən adamı... Ba, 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 ba. Əş sizin mən. Əş sizin mən. Əv. Oradadır, ba. Oradadır, ba. Qaqaş mənə vurub eləmə, getdim mən. Şozla məşğul olun, sağ olun, özəcə yaxşı baxın. Cambala mənə vurmayın, açış. Mırtı atırdım. Təppətəyəmi bir dənə takımımda adam olsa, qəşən oyunudas adamam bax. Tez abu arxasında keçim, nə olar qaqaş? Mənə vurub eləməyin, getdim mən. Öz şozla məşğul olun, yeç oğlansa olsun. Kasıflara dəyməyin. Hah, getdik qəşən. Vay, bay, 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 kompensator. Oo, uzun uzun şarjör, bay, bay, bay. Hələ kəşif bura gəlmə. Getdi qoy. Qoy bura gəlmək istəyənlər duş elə biləcəklər ki. O mən idim o ciyə. Əbə arxamda bir nəfər var. Abi neçədən maşın gəl? Mən burada təcili ikinci mərtəbəyə qalxmağım. Aha. Sən ödəyirsən, mənim maşımı götürd. Ora, ora, ora. Mənim maşımı götürd. Mən yuxarıda saxlamış. Aha, burada drop düşd. Oy, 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 oy. Vay, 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 vay. Ədə, ağıllı ol. Qaqaş. Ağıllı ol, qaqaş. Ağıllı ol, qaqaş.
Ayvant diye, ayvant. Ayvant, ben istəyirəm, nə bilim, nə. Nə istəyirsən, hə? O, təhdə öyle idi. O, kimsə o güclü silahdan götürdü, de, droptan götürdü özü. O, kimsə, pikir, Rus Big Bro, Rus. Anasa. Ne oldu? Xiyar torbası, içeriye girmek istedim. Baba baba. Nasıl soracağım? Kaç kaç. Combala başına tollanmış. Dayancırı kapıştı işte, en akırına da o. Camaat pişti be burada. Pusucu taktikasını deyip işlədirəm deyip ben çok ses özüm çıkartmış. Ucu burada yuxlayır o qayga qaş. Axşama çıkmam diye. Sen öl. Səslərcə. Oo, bay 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 bay. Qaşşan bir tane koydum. Maşın içine düşen oydu. Bara bara biri de orada. Ay seni. Ay seni dəydi o da. İşarəni yaşıl koymuşam diye kırmızı çıxmır. Qan yaşıl çıxmır. Bu kezdi. Rus Big Bro. Ay Rus Big Bro burada. Rus Big Bro. Rus Big Bro çok tehlikeli. Oyda C4 atıf C4 ile partlatlar maşını. Maşın çizdi. Maşın çizdi. Acısız baba baba baba. Sisti ittiba fikir verin. Ama onlar evvel ahır gelecekler sağa. Ondan ben. Ayda bu evi tutsam çok kaşan oladı. Bay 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 bay. Ba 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 ba. Bak fikir verin. Onu vurdular ba. Ba ba kaçan budur ba. Kaşın. Elleş olma ha. Kaşma ha. Vurdular onu. Solda yaman bir tane pusan var. Bay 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 bay. Bay sen canım çok şey. En asıl o can çat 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 çat. Çat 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 çat. Ay daha can bas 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 bas. Ay daha nasıl o can nasıl o can canı çürüdüz. Bas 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 bas. Ay da. Ay da. Canı basırdım ya. Evet yarım saniye gözlemedim ha. Ayda bunlar sağ kaldı. Ayda. Ayda Allah nervilendim ha. Bu araba bunlar üçlü takım. Akkara, Akkara, Artem, Roma. Var şimdi araba aldı da. Akkara bence de düştü. Artem öldürdüler. Motorola YouTube. Hep Motorola YouTube da bizden düştü. Ama Motorola nedir? Ayda ne pis öldü. Sen de başı bulağın arkasına çeşit bulağı suya salabilirdim ha. Vay nervilendi mi ya? Gangaraçılı oldu sana. Sen fikirleşmedin mi? Hiç alan da o kadar vura. SKS var. Böyle yerde yakışıklı da açık. 50 tane jülle bırakabilsen. Ve bunlar da alana çezdiler. Eh? On nəfər qaldı. Vay vay sağda çırışma gibi. Bak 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 sağda işte bak. Vay ne var onlara? Vay bunlar halal olsun bunlara bak. Vay bəxtlərə nə tər gətirdi qardaş.
takımın birini vurdular. Biri de kaçtı. Cambala kaçana vur. Boyoza. Vur da. Bunlar oyuncu da öyle. Tez on vurmalıydı yok kaçana. Araba araba 3 dağlar. 3 nefer kaldı. Bunlar 2 nefer. Bayaktan bunu vurun da kardeş. 3-2 kaldılar ha. Çezdi oz. Birini yaşamasa bitirse 2-2 kalasıydılar. Bunlar risk maşına mıyıp kaçabilirler. Dağın arkası var ya soldaki. Çünkü bunların başka yolu yoktu. Canla polunu basıp ancak kaçabilirler maşından. Alaba teçeride patlattılar. Gelin yorum. Min. Yaman oynaydılar. Şu vaziyette kritik tamam. Ama yine de pis de öyle. Bombiye çizdi. Bunu kaldıran vaxtı cambala tək kaldı. Deliymiş bunun içi lan. Allah fəli yadımıza çatsın lan. Ay sen. Burada bunlar AVM ile zaten lak kalak gelirlermiş. Heç ne. Videoya like atmak, kanala abone olmak ya da ozdan çıkması. İmkan varsa yorumlarda da pis olsun. Biraz maraton keçdi bence. Takım onda yaxşı da ki olmasa mənim takımda da bir kimi olsaydı. Əla olalım.